Erməni mənbələrinin verdiği xəbərə görə, Ceqarxunik rayonunun Şotk şəhərində mülki əhali təxliyə edilir. Eyni zamanda Ermənistan Kərbəcərlə sərhəddə yerləşən Zod kəndindən əhalinin təxliyəsinə başlayıb. Qeyd edək ki, Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törətməsi haqqında məlumat yayıb. Şəxsi heyət arasında itkilərin olduğu bildirilib.